Tovuz rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Yuxarı Öysüzlü kəndində VAZ 2107 markalı avtomobil kəndlər arası sərnişin daşıma ilə məşğul olan Mercedes markalı sərnişin mikroavtobusu ilə toqquşub. Qəza nəticəsində VAZ-ın sərnişini Yuxarı Öysüzlü kənd sakini 21 yaşlı İsmət Qarayev aldığı ağır xəsarətlərdən hadisə yerindəcə keçinib. Mini avtomobilinin sərnişinləri Yuxarı Öysüzlü kənd sakinləri 22 yaşlı Qədim Ağayev və 14 yaşlı Sunay Məmmədov xəsarətlərlə Tovuz mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Vəziyyətlər orta ağır qiymətləndirilir. Sürücülər ilkin tibbi yardımdan sonra ambulator müalicəyə buraxılıblar. Faktla bağlı araşdırma aparılır.